Mədəniyyət Nazirliyinin bir işçisi var idi, Nərmin. Nərmin gəlib mənə deyəndə ki, o vaxtı bəs gəl mədəniyyət evi verək sənə, köhnə bir mədəniyyət evidir, oranı təmir elə, filan şey elə, bunu elə, onu elə. İndiyə qədər o xanımın adını çəkməmişdim, amma bugün gəldim gördüm ki, həmən restoranda o xanım da oradadır və az qalırdı mənə desin ki, biz sənə pul vermişik tədbirlərə gələndə, əlim üzümdə qaldı, necə deyərlər. Yəni həmin o xanım gəlib bir-bir müğənniləri bu mədəniyyət evlərinə direktor falan bölgələrdə atılmış bir mədəniyyət evlərinə qoyurdu ki, siz oranı təmir eləyin. Əlbəttə ki, dövlət hesabından nazirlik pul siləcəkdi. Müğənnilər oranı öz cibindən təmir etdirəcəkdi və mədəniyyət evinin böyüyüsən deyə, işçisisən deyə sabah sənin təqdimatın veriləcəkdi və sənə ad verəcəkdilər. Əməkdar artist adı almaq üçün mənə bu təklif olmuşdu. Əslində həmən dönəmdə ürəyimdən keçdi, amma mənim valideynlərim bilirsiniz ki, mənim anam dedi, həyatı boyu elə bir şey ola bilməz. Mən icazə vermirəm. Sabah nəsə olsa, o sənin boynunda qalacaq. Bu dövlətdən yeyintidir. Sən öz cibindən hətta pul xərcləyib bunu eləsən də, onlar dövlətdən pul yeyintisidir. Mənim valideynlərim bu şeyləri qəbul edən insanlar deyil. Bilirsiniz ki, onlar necə insanlardır, vətənpərvər, hərbiçi. Onların psixologiyası tamamilə fərqlidir. Bəlkə mənim dəyişməməyimin səbəbi də məhz valideynlərimin ətrafımda olan insanların belə insanlar olmasıdır. Yəni, uzun sözün qısası, rüşvət verib nəyisə etmək, bu doğru bir şey deyil. Bu həm özünü, həm dövləti, həm də milləti aldatmaq kimi bir şeydir.